بی سوال بارم که من دیسک کمر خفیف بارم، امرای گرفتم از دانش مختیر سک دیسک خفیف بارم، بعد فیزیتراپی گرفتم ورور ایاما چپه چپ چوق آریور، بعد چوق دیسک گرفتم این دیگه بیمونم نینیم ورور دقیقا ایام پشت کشاله رانو بالا سول کچنزده سول کچنزده ورور کچنزن دال طرفه چپ کچنزده بله بله جان بکر سوالınız var. Bəli. Xanım Aşıqə, başqa sualınız yoxdursa, ekrandan Cəmil doktor sizin cavabınızı verəcək, qulaq asa bilərsiniz. Sağ olun. Məmnun bir dünya təşəkkür. Xahiş edirəm, sağ olun. Bəli, Cəmil doktor. Bəli. Sizə əvvəl vəsvası məsələsi üçün rədd olduq. Vəsvas məmulən sözdə sodavın xoşluqlar təqsim bəndə olur. Vəsvas sözü olar ki, keçsək payız fəslinə, məmulən payız fəslində, çün payız soyuqluq və quruluq deyib, bunlar təşdid olar vəsvas. Pəs bu fəslilər şimdi gəlir, bunlar gələk çox tərmin vacib olar. Bunlar da tepki obislər ki, dedik, suimizat üçün var və suimizat məmulən bu cür olmaz şeydir, fəqət məğzdə olsun, yəni beyində olsun. Məmulən bu əfradda suimizat külli bədənləndə. Bədənin hamısını götürür. Hamısını. Pəs dənətə bulan gəl, biz deyərik, soğuda gələk və nozcu veririk. Bəli. Sonra bir seri məvaddınan, musellərlə, soğuda bədəndən dəf elərik. Bu da bir neçə ay dərman çəkər. Bəli. Bir seri məvaddı qəzayda gələk, hətmən pərhiz eləyələr. Bir seri məvaddı qəzayda gələk, hətmən yiyələr. Sadətən bir zətlərdən ki, bir dənə da ayrı bir zət nöqtə var ki, bunlar da mühümdür. O da budur ki, bunlarda hamısında məhzliqdə biz demişik ki, qəbizliq çox mühümdür. Bunlarda qəbizliq yap çox mühümdür ki, dərman olunan. Bir telefonumuz da var, alaq onu da. Siz o vəzvası danışarkən bizim telefonlarımız gəlib. Ərdəbil şəhərindən Cənab Əlifi. Alo. Alo. Salam. Buyurun. Alo, yaxşıdır. Təşəkkür edirəm, siz yaxşısınız. Mərvan, sən təşəkkür edin, əlləriz armasın. Ay, gəlirdən bir sualım var. Buyurun. Bir dərman oldu ki, işte sərsa. Ay, götür deyib işte səfrası var mamamın, sən geç işte səfra. İstədim görəm onun tepli sünnətdə, onun dəfinə bir məvaridi vardı, bir şeyləri vardı o dəf olay ya yox. Bəli. Cəmil doktor sual var. Çox məmnunlar var. Xahiş edirəm, təşəkkür edirik. Buyurun. Bəli. Mən vəsvasa görə neçə də sadədə tarz deyirəm ki, çox... Bunlar o şeylər ki, soyuqluq və quruluqdurlar, mizacılar. Məsələn, turşular ki, çox mühümmüdür. Turşular ki, kamilən o şiddətlə ki, bunlar deyilir məxsusən. Turşa həsif olur qəzalarından. Qərəb adımcan, mərcimək, kələm, soğan və sarımsaq bir sürətə xam, pişmişin iradı yoxdur. Bəd, sos, inəyəti, qusaləti, qart, bunlar çox mühümmüdür. Bunlar soğuda azadırlar, soğuda icad edərlər bədəndə. Bərəks, o zatlar ki, istilik və rütubətdir. Təh istilik də yox. İstilik və rütubət. Bir də məsələn, biber də istilik də eləyə bilər, bulan bədənlərin hərarətini aparsın. Vədə, üçün o yüzdə quruluq icadır. O quruluq gələk təşdid elər. Şiddətin çoxalıdır. Gələk həm isti olar, həm rütubətli. Bəli, rütubət. Məsələn, şüvərən bunlarda çox yaxşı olar. Məxsusən, əgər bunların qəbizliq, yubusətlərdir olsa, şüvərən cədə behtərin bir zatdır. Ya məsələn, əncir. Çox faydalıdır bunlar da. Əncir istifadə edə bilərlər, faydalı ola bilərlərini. Bizatlar yiyəcəklər ki, rütubəti çox olar. Rütubət hətta mühüm tərəz istilikdir. Bəli. Şirin badam yağı gecələr bir qətrə burunlağına salsınlar. Bəli. Hətta əgər pust, əgər dərilər qurudur, pustula qurudur, bunlar tez-tez bədənlərin şirin badam yağı ilə yağlasınlar. Çoxlu faydası var budur. Ayrı bir zatlardan ki, əgər məmulən bu cür əfradı məmulən bir miqdar vəznlər də azalır. Bəli. Bunlar edə bilərlər, qura ənciri salsınlar gecələr, o ənisun ki, dedik, ənisunun ərəqinə, ərəqə ənisunun içində salsınlar gecələr. Sabahı həm onun suunu içsinlər, o ərəq, həm də o quru əncirlərdən bir dənə istifadə eləsinlər. Çoxlu bilələrinə fayda. Ayrı bir zətlərdən gəliyə bilər, bir dənə çay, ərz edirəm, bu çaydan istifadə eləsinlər. Yəni dəmkərdə də gecələr sümbül lətifdir, babunədir, gözəbandır, ustuxuddusdir və hələ birisi xatırım, badrənc buyədir. Badrənc buyədir, əgər bir şərti ki, kəmkari tiroiddə olmuyor. Çünki kəmkari tiroiddə badrənc buyədir, istifadə olmuyor. Bu 5 dənə anı
çay təkin dəmləsinlər, gecələr meyil eləsinlər. Əgər şəhərdə elə bir sopa şəbd istifadə edər, gecələr eləyə bilərlər, istifadə edərsiniz. Əlbəttə ayrı dərmanlar, çoxlu dərmanlarımız var. Mən sizə edirəm onlar kimi. Və də ikinə təkid edirəm. Və xüsusən əgər Təbrizdə təşriflər var, Təbrizin İctimai Mərkəzi Tibbi Sünnəti var. Danışqanışda bimarsan Sina'da vardı, eləyə bilərlər oradan istifadə edirlər. Əslində, çün bu cür əfrad qətən çox yerlərə gediblər və çox rahat görəcəklər, indi gecələr istifadə görəcəklər, bir miqdər qəzaların təğir verilmanın nə qədər o əfkar azalacaq bilərlər. O yaşayış tərzi dəyişilməlidir, yəni xalq təbabəti bunun üzərində. Cənab Daray, bizim nə qədər zamanımız var? Bəli, Cənab Doktor, bizim... Ümumiyyətdə bir dəqiqə yarım zamanımız var. Biz iki telefonlara cavab verə bilərik. Bəli, bəli, mən nəzər edeyim. Bir, mən o üçün salam verdilər. Mən də salam ərz edirəm. Bəli. O üçün bəhşliyin çocuğun davabı salam vacibdir. Kisə səfra ki, vardı. Kisə səfra dərman eləmək olar. Həcərul Yahud var, ondan istifadə eləmək olar. Bir adı. Görvərəndiyin adı istifadə eləmə, o cəhə müraciə eləyələr. Əgər Təbrizdə olsa dedim, təkcə müraciə eləsində, Tehranda, yine Qum və Tehranda da, mən təhsil olmadım, harada idi. Qum, Tehran və Təbrizdə bu danışıq edilir. Ərdəbil şəhərindən. Eləyə bilərlər, Təbrizə müraciə eləsində, orada Təbrizə gedə bilərlər. Dəmə orada disk kəmər ki, xəfifdir. Bunların öz əksərinin, bunların əksər fırtadır, onlar xil tipu işlə həlqi vardı bunlarda. Bəli. Bunlarda əksən xilti poşta həlq vardı. Bu iki də kəmərdə diski xəfif işə. Elə hər kəsdə bir MRI olsa, elə bizə görsənəcəkdir. Baxçadan mən bir 20-30 il bir dənə vizadan işlən. Bunlar çoxunu eləyə əvvəlcə o xilti poşta həlqçı biz nəzlə deyərik. O gərək dərman olar. Onun dərman eləsin. Məmulən odur. Ondan sonra gəlirik. Bir dənə sadə vizad, iki dənə vizad deyim. Bir üzərlik. 2 həftə gündə bir mürəbbə qarşıqdan üzərlik yesinlər, onu pudr eləməsinlər, tüm maddə isəmimiz var. Pudr eləsələr, bir də noxud abcini demişik, noxudu islatsınlar, sun, həftədə 3 dəfə sun, bir qarşıqdan, balından, qastından meyil eləsinlər.